Salam müəllimlər, bu günləri baxaq, deməli sizdə verdiyim sınavın izahına baxaq. Başlayaq birinci sualdan. Birinci sual, deməli, qarşı-qarşıya hərəkətə aid olan məsələdir. Deyir, qarşı-qarşıya hərəkətdə olan iki avtomobil arasında məsafə 600 kilometrdir. Onlar 5 saat sonra görüşürlər. Maşınlar 1 saat tez görüşmək üçün bərabər miqdarda sürəti nə qədər artırmalıdırlar? Biz bilirik ki, qarşı-qarşıya da sürətlər toplanılıb zamana vurulur, düzdürmü? İndi bunlar da ikisinin başdan sürətlər cəminə qədərdir. 600-ü bölürük 5-ə. 5 saata görüşürlər axı. 600-ü 5-ə böləndə 120 kilometr saat edir. Bunların başdan sürətlər cəmi 120-dir. İndi burada şərtdə deyir ki, avtomobillər 1 saat tez görüşmələri üçün. 1 saat tez nə qədər deməkdir vaxt? 4 saat deməkdir. Deməli, sonra 600-ü bölürük 4-ə. 600-ü 4-ə böləndə 150 edir. İndi burada deyir ki, sürətlərini bərabər miqdarda nə qədər artırmalıdırlar? Bəzi müəllimlər 150-dən 120 çıxır, 30 cavabını yazır, amma bu cavab səhvdir. Bax, burada deyir ki, hərəsi, deyir, 1 saat tez görüşmək üçün bərabər miqdarda olmaqla sürətlərini nə qədər artırmalıdır? Hərəsi artırmalıdır. Bu 30 ikisi bir yerdə artırır. Deməli, 1-i 30-u bölürük 2-yə 15 kilometr saat artırmalıdır. 30-u mütləq 2-yə bölmək lazımdır. Çünki burada 2 maşı, bu 30 İkisinin sürətlər cəmidir. V1 üstəgəl V2. Burada birinin biri isə bərabər miqdarda dediyi üçün hərəsi deməli 15-15 sürətlərini artırmalıdırlar. Deyir ki, onlar, bax burada sürətinin nə qədər artırmalıdır? Maşınlar 1 saat tez görüşmək üçün bərabər miqdarda olmaqla sürətlərini nə qədər artırmalıdırlar? 32-32-yə bölməyi unutmuruq. Növbəti ikinci sual ağac aralıqdan bir sualdır. Düz xətt üzərində 4 nöqtə arasında məsafə 12 cm-dir, 7 nöqtə arasında məsafəni tapın. 4 nöqtənin deməli aralığı 3 aralıqdır. 4 nöqtə bərabərdir, 3 aralıq olur. 7 nöqtənin deməli aralığı 6-dır. 7 nöqtə bərabərdir, 6 aralıq olur. Ondan sonra tənasüb qururuq. Deməli 3-ə yazırıq 12 cm, 6-ya da yazırıq x. Buradan da çarpaz tapacaq. 3x bərabərdir, 6-nı 12-yə vuranda 72, x də bərabərdir, 24 olacaq. Yəni, cavab C variantı. Yadda saxlayıq ki, 4 nöqtə 3 aralıq, 7 nöqtədə də 6 aralıq olur. Sinifdə oğlanlar bütün 3-cü sual kəsir məsələsi. Sinifdə oğlanların bütün şagirdlərə nisbəti 3/5-dir. Sinifdə cəmi 16 şagird varsa, neçə oğlan var? Aha, baxın, deməli, burada nisbət məsələsidir 3-cü sualda. Burada biraz diqqətli oluruq. Bax, burada deyir ki, oğlanların bütün sinifə nisbəti. Burada oğlanlar deməli 3x-dir, bu aydındır, düzdür. Oğlanlar burada 3x-dir. Burada qızlar 5x deyil, bütün sinif 5x-dir. Bütün sinif nə deməkdir? Oğlanlarla qızların cəmi. Onda qızlar neçə x olar buradan? Qızları tapsaq, 5x-dan 3x-i çıxarıq, qızlar olar 2x. Bax, bu 3x oğlanlardır, bu 2x qızlardır. 5x isə oğlanlarla qızların cəmi, bütün sinifdir. İndi deyir, sinifdə cəmi 16 qız şagird varsa, 2x-i 16-ya bərabər edirik. Bax, bu qızları bildikdə necə tapdıq? 5x-dan 3x-i çıxmaqdan, yəni bütün sinifdən oğlanları çıxmaqdan yerdə qalanı qızlar olur. Deməli, 2x qızları bərabər edir 16-ya, x 8 olur. Deyir, sinifdə neçə oğlan şagird var? Bu 8-i aparıb vururuq bura. 8-i 3-ə vururuq, düzgün cavab 24 olacaq, yəni Y variantı. Bir də deyirəm, bu 3 oğlanları göstərir, 3x, 5 isə bütün sinifi göstərir. Bütün sinif 5x-dır. Bütün sinifdən, bax, çünki deyir, bütün şagirdlərə nisbəti 5x oğlanlarla qızların yəni cəmidir. Yerdə qalan 5x-dan 3x çıxanda 2x qızları göstərir. Qızların da sayı 16 nəfərdir. 2x 16-ya bərabər edir, x 8. Oğlanları soruşduq üçün 3-ü 8-ə vurduq. Əgər bütün sinif soruşsa, 8-i 5-ə vurardıq. Deməli, cavab 24 oldu. Növbəti sual ilbiz məsələlərdir. Qarışqa 2 dəqiqəyə 5 cm qalxıb, 1 dəqiqəyə 2 cm sürüşür. 17 cm kuyudan neçə dəqiqəyə çıxar? Belə məsələlərdə birinci növbədə ümumi hündürlük, yəni 17-dən sürüşməni çıxırıq. 17-dən 2 çıxanda 15. Sonra qalxmadan sürüşməni çıxırıq. 5-dən 2 çıxanda 3. Sonra 15-i 3-ə bölürük. Bu da eləyir 5. Və bu dəqiqə olanda vururuq bu 5-i dəqiqələrin cəminə. Dəqiqələr nədir burada? 2 dəqiqə və 1 dəqiqə. 2 ilə 1-in cəminə vururuq və həmişə yadda saxlayın. Aldığımız cavabdan sürüşməyə sərf olunan vaxtı çıxırıq, yəni 1 dəqiqəni. Düzgün cavab 14 olacaq, yəni B variantı. Baxın, gedişatı bir də deyirəm. Ümumi hündürlük, yəni ümumi hündürlüyümüz nədir? 17-dir. Çıxırıq sürüşmə, 17-dən 2 çıxırıq 15.
Sonra qalxmadan sürüşməni çıxırıq. 5-dən 2 çıxırıq 3. 15-i 3-ə bölürük. 5. Sonra bunu vururuq dəqiqələrin cəminə. Yəni 2 dəqiqədən 1 dəqiqənin cəminə 3-ə vururuq. Cavabdan sürüşməni çıxırıq. Yəni 1-i cavab 14 olacaq. Növbəti 5-ci sual qab su məsələsidir. Su ilə tam dolu qabın ağırlığı 40 kg-dır. 5-də 1-i boşalarsa ağırlıq 34 olur. Deməli burada nə edirik? Birinci növbədə ümumi çəkidən çıxırıq bu çəkini. 40-dan 34 çıxanda 5 qalır. İndi bu 5 hissəsin, bu 5 dənə hissədən bax şəkildə də göstərəm. Elə bilin bu 5 hissədir. 5 hissədən biri boşdur. Deməli qalanı nədir? Burada doludur. Bax bu dolunu rənglədim. 5-də 1-i boşdursa onda və bu hissənin də çəkisi 5 kq-dırsa, bax burada yazdıq. 40-dan 34 çıxdıq. Ümumi ağırlıqdan 34-ü çıxdıq. Üzrüstəm 40-dan 34 çıxanda 6. Ümumi ağırlıq 6 oldu. Deməli bura 6 yazdıqsa, bunlar hamısı bir yerdə neçə kilogram eləyər? Deməli 30 kilogram eləyər. Baxın, deməli burada 30 kilogram eləyər. İndi deməli bu qab nə qədər su tutur? 30 kilogram su tutur. 30 kilogram su. Bax, şəkillə də göstərdim. 40-dan 34 çıxdıq 6. Sonra bu 5 hissədən biri, hamısı doludur. Biri boşdur. Və həmin boş hissə 6 kilogramdır. Həmin boş hissə 6-dırsa, hamısı bir yerdə 30 olur. Deməli, qabımız 30 kilogram su tutur. Və yaxud da ki, birbaşa 5-də 1 x-ı bərabər edirsən həmin bu fərqə 40-dan 34 çıxanda 6-ya, x da buradan bərabər olur. 6-nı vurursan 5-ə 30. Yəni burada qayda nədir? Birinci növbədə bu qabdan bu qabı çıxırsan, sonra 5-də 1-i 6 olan ədədi tapırsan. Bu da bizə 30 verir. Bu 30 suyun çəkisi olur. İndi bizdən də boş qabı rahat tapa bilərik. Boş qab bərabər olacaq. 40-dan 30-u çıxacağıq. 10 olacaq. Yəni ümumi ağırlıq 40 deyil. Yerdə qalan da boş qabdır. Deməli 10 boş qabdır. İndi deyir ki, burada şərtdə deyir ki, şərtə baxın. Boş qabın burada deyir, bu qabın yarısı su ilə dolu olanda nə qədər ağırlığı olar? Yarısı 15 kilogram su tutur. 30-u 2-yə böləndə 15 eləyir. Amma cavab 15 deyil. 15-in üzərinə bu boş qabı da gəlir. Çünki qab suda, su çünki qabda olur. 15-in üzərinə 10-da gəlirik. Düzgün cavab 25 olacaq. Yəni Y variantı düzgün cavab burada sayılır. Axırda da mütləq, axırda mütləq üzərinə o boş qabı gəlmək lazımdır. Bax burada 15-in üzərinə onu mütləq gəlmək lazımdır. Keçək 6-cı suala. 6-cı sual çevirmədir. Bu saatla bağlı məsələdir. 12 sutka, 32 saat, 26 dəqiqə neçə dəqiqədir? Biz belə rahat yaza bilərik. Yəni 12 sutkanı saata çevirə bilərik. 12 sutkanı saata çevirəndə deməli bir sutkamızda 1-2-24 saat var. 12-ni də 24-ə vuranda 252 saat burada, 12-ni deməli 12-ni vuracaq 24-ə, 12-ni 24-ə vuranda 288 saat edir. İndi təzədən bu 288 saatdan da 32 saatı toplayacaq. Deməli bu ikisinin də cəmi bizə 320 saat verir. İndi biz bu 320 saatı dəqiqəyə rahat çevirə bilərik. Deməli birinci sutkanı saata çevirdik, 12 sutkamız 288 saat oldu. Saatları topladıq 320 saat. 320-ni 60-a vururuq. Bilirik ki, 1 saatimiz 60 dəqiqədir. Bu da bizə 19200 dəqiqə verir. Amma cavab 19200 deyil. Üzərinə bu 26-nda gəlmək lazımdır. Düzgün cavab 19226 olacaq. Yəni D variantı. Keçən növbəti suallara baxaq. Aha, deyir, atanın yaşı 2 qızının yaşları fərqindən 5 dəfə çoxdur. 12 sonra atanın yaşı qızların yaşları fərqindən 7 dəfə çoxdur olacaq. Atanın hazırki yaşını tapın. Biz bilməliyik ki, belə məsələlərdə birinci növbədə yaşlar fərqi dəyişmir. Mən övladların yaşları fərqini x qəbul edirəm. Bilmirəm axı nədir? X-dir. Ata onda övladlarından 5 dəfə çoxdursa, atanın yaşı 5 qızdır. 12 il sonra atanın yaşı 12 yaş artır. Amma bu yaşlar fərqi var, ha? Yenə də eyni qalır. Çünki qızların ömür boyu heç bir insanın yaşlar fərqi dəyişmir. Fərq dəyişmir. Yəni, tutaq ki, böyük bacı balacadan 5 yaş böyüdürsə, 12 sonra da 5 olur. Bu x olduğu kimi qalır. Sadəcə deyir ki, 7 dəfə çox olacaq. 7-ni vururuq x-a. Da burada yəni üstünə 12 gəlmək olmaz. İndi tərəf-tərəfə çıxırıq. 7x-dan 5x çıxırıq 12. 2x bərabərdir 12 olur. X 6 olur. Bu 6 deməli bunların yaşları fərqidir. X 6-dır. Atanın yaşını tapanda 5-i 6-ya vurarıq. Düzgün cavab 30 olacaq. Yəni A variantı. Keçirik növbəti suallara. 8-ci sual. Futbol üzrə yarışda hər qələbə 4 xal qazandırır. Məğlubiyyət 1 xal silir. Oyunda cəmi 10 qol olub.
Qalib komanda yekunda 25 xal kazanıb, 13-dən qol vurub. Belə məsələlərdə rahat olsun deyə birinci maksimum balı tapmaq olar. Maksimum bal. Yəni bu komanda maksimum xal. Bu komanda maksimum xal 10 qolun 10-unu da vursaydı, hər qol 4 xal qazandırmır, 40 xal qazanardı. Sonra 40-dan deməli itirdiyi xalı tapırıq. 40-dan çıxırıq 25-i. Bu komanda 15 xal itiribdi. 15 itiribdi. Düzdür? 40-dan çıxdıq 25-i, 15 itiribdi. Üçüncü növbədə 15-i bölürük 1 qolla 1 məğlubiyyətin xalına, 4-lə 1-in cəminə. Bu da bizə 3 edir. Deməli bu 3 qol söhbət baxın itirdiyindən gedir. 3 qol bunun bıraxdığı qolları göstərir. 3 qol bıraxdığı, vurduğu qolları isə necə tapacağıq? Ümumi qolların sayından, yəni 10-dan 3 çıxacağıq. Cavab olacaq 7 qol. Yəni B variantı düzgün cavabdır. Baxın dediyim qaydanı yadda saxlayın, rahat olacaq. Birinci maksimum xalı tapırsan, onu vurursan 4-ə 40. Sonra 40-dan qazandığı, yəni 25 xalı çıxırsan, yerdə qalır 15. 15-ini itiribdir. Bu 15 nəyin hesabını olur? Bir dənə qol buraxanda 4 xaldan məhrum olur və bir xalda əlavə silinir. Ona görə 15-i bölürsən, bu 4-lə 1-in cəminə 3 qol. Söhbət 3 qol buraxıbsa, ümumi saydan da 3 çıxanda cavab 7 eləyəcək. Keçək 9-cu suala. Torbada olan topların 4-də 1-i, 6-da 1-i qaradır, qalanı sarıdır. Ağlar sarılardan 16 vahid azdırsa, torbada neçə qara top var? Deməli, burada biz ne eləyəcəyik? 4-də 1-i ağ, 6-da 1-i qaradır, sarılara əvvəlcə tapacaq. Bax, yazıram, 4-də 1-i ağ, 6-da 1-i qaradır. İndi gəlin, sarıları tapaq. Görək, sarı nə qədərdir? Sarını tapanda biz təbii ki, 4-də 1-i ilə 6-da 1-i birinci toplamalıyıq. Bu da bizə 12-də 5 verəcək. Onda yerdə qalanı, deməli, əvvəlcə toplayaq, bunu, daha doğrusu bu ikisini toplayaq, ağla qaran 12-də 5, sarını tapanda, deməli, tamdan, yəni 12-də 12-dən çıxacaq 12-də 5-i, bu da bizə 12-də 7 verəcək. Deməli, torbada bizim 12-də 7 sarı topumuz var. İndi deyir, ağlar sarılardan 16 vaid azdırsa, yəni sarılardan çıxacam ağları, 12-də 7-dən çıxacam 4-də 1-i, x-lə yazaq, bərabərləyəcəm 16-ya. Bax, yenə deyirəm, ağlar 4-də 1-dir, kəsir məsələsidir, qaralar 6-də 1-dir. 4-də 1 ilə 6-də 1-i topladım, ikisi bir yerdə 12-də 5 top edir. Yerdə qalanı, yəni sarını tapanda 12-də 12-dən 12-də 5 çıxıram, 12-də 7-si sarıdır. İndi deyir ki, ağlar sarılarda 16 vaid azdır, 12-də 7-dən çıxıram ağları 4-də 1-i, bərabərləm 16-ya. Ortaq məxrəz 12 qalır, buradan da deməli, olacaq 12-də 4x bərabərdir 16. X-i tapsam 16-nı 4-ə bölüb 12-yə vuracam. Deməli, torbada 48 cəmi topumuz var. 48 bu cəmi topların sayıdır. Bizə deyir, neçə qara var? 48-in təzədən 6-da 1 qara olduğu üçün 48-in 6-da 1-ini tapırıq. Deməli, 8 dənə qara var. Düzgün cavab B variantıdır. Ağı soru isə 4-də 1-ini tapardıq. Bax, bu fərqə görə tapdığımız ədəd həmişə nə olur? Bu tam iş olur. Yəni, torbada olan bütün topların sayıdır. 48 dənə top var. Onun da 6-da 1-i qara olduğu üçün cavab 8 olacaq. Keçək 10-cu suala. Məxrəci 26 olan neçə ixtisar olunmayan düzgün kəsir var. Deməli, bunu necə tapırıq? Sizə qaydasını deyim. Əvvəlcə, deməli, biz burada 26-nın vuruqları ayırıq. 26-nın vuruqları 2 və 13-dür, düzdür mü? Ondan sonra 2-də 2-dən çıxırıq 2-də 1-i, yerdə qalır 2-də 1. Bir də 13-də 13-dən çıxırıq 13-də 1-i. Bu yerdə qalır, deməli 13-də 2, 12. Və bu 26 ədədini vururuq 2-də 1-lə 13-də 12-yə. Bax, bununla da cavabı tapırıq. Buradan cavab qalır 13. 13-ü də 13-də 12-yə vuranda 13-lər ixtisar gedir. Deməli, düzgün cavab 12 dənə kəsir qalacaq. Deməli, necə tapdıq deməli burada? Birinci vuruqları ayırdıq. Vuruqları 2 ilə 13-dür. Sonra 2-də 2-dən 2-də 1 çıxdıq. 2-də 1 qalır. 13-də 13-dən 13-də 1 çıxanda 13-də 12 qalır. 26-nı vurduq 2-də 1 ilə 13-də 2-yə. Bu da bizə 12 cavabını verir. Yəni C variantı. Həmişə vuruqları ayırıb tamdan çıxırsınız. Həmişə ədədləri vuruqları ayırıb tamdan çıxıb. Sonra 26-nı hər ikisinə vurmaq lazımdır. 11. Tərlan bir işi 12 günə görür. O, əgər işləmə gücünü 20% azalsa və işin miqdarı 2 dəfə azalarsa, işi neçə günə görər? İndi deməli, baxırıq, Tərlan işi 12 günə görürsə, 12-nin qarşısına yazırıq 100%. Deməli, bu adamın gücü başdan 100%-dir. Və gücü 20% azalsa, yerdə qalan gücü 80% olur.
Burada əvvəlcə x yazaq. Biz buradan x'i tapa bilərik. Deməli bu adamın gücü 20% olsa çarpaz yazsaq 100x bərabər. Deməli bura üz üstünə bunlar hamısı tərs mütənasibdir. Onu da sizə deyim. Baxın deməli bax başdan bunun gücü 100%-dir. İndi gücü 20% azalır, 80% qalıb da 100-dən 20 çıxanda 80 edir. Bunun gücü 80% qalıb və bunlar tərs mütənasibdir. Biri var 100% ilə işləyəsən, biri var gücün azdır 80% ilə. Təbii ki burada işi gec qutararsan. İşi gec qutararsan. Deməli gücün azalanda burada miqdar artacaq, iş gec qutaracaq. Deməli burada yanaşı vururuq. 1200 bərabərdir 80x olur. Buradan da x bərabərdir 15 olur. Amma cavab 15 deyil. Deyir işin miqdarı da 2 dəfə azalsa. Deməli işin miqdarı 2 dəfə azalsa artıq bu işi 2 dəfə tez qutaracaq. 15-i də 2-yə mütləq bölmək lazımdır. Cavab olacaq 7 tam 10'da 5. Yəni D variantı. Gəlirik növbəti 12-ci sual. Qonaqlar zalda 3 ayaqlı kətil və 4 ayaqlı stullar əyləşdirilir. Cəmi 40 ayaq oldu. Zalda neçə qonaq var? Bunlar seçmə üsulundan həll olunur. Bir də yazım ki, kətillə stulun cəmi həmişə bizə qonağı verir. İndi 3 ayaqlı kətildə kətilin 3 ayağı var, adamın da 2 ayağı var. Bu eləyir 5 ayaq. Yazıram 5 kətil. Deməli stulda 4 dənə stulun ayağı var. 2 də oturan ayağın, cəmi adamın ayağı. Burada yazıram 6S bərabərdir 40. İndi seçmə üsulundan elə bir qiymət vermək lazımdır ki, tam bölünsün. Məsələn, kətilə 1 versəm 40-dan 5 çıxanda 35, 35 6-ya bölünməz. Bu getdi. Kətilə 2 versəm 40-dan çıxacam 5-i 2-yə vuranda 10, 30. 30 da 6-ya bölünür. Deməli bunda da stol 5 olar. Bax bu cavab tamamilə düzgün olur. 5 dənə stol olur, 2 dənə kətil olur. Deməli qonaqların da sayı 5-in üstünə 2 gələri cavab 7 olacaq C variantı. Bax bu məsələ seçmə üsulundan olunur. Niyə görə bura 5 kətil yazdıq? Çünki kətilin 3 ayağı var. Adamla da bir yerdə 5 ayaq eləyir. Niyə görə bura 6 yazdıq? Çünki stolun 4 ayağı var. Adamla da bir yerdə 6 ayaq olur. Və buradan da kətlə 2 verdik. 10, stolda 5 oldu 30. 10 ilə 30 toplayanda 40. Yəni elə bir qiymət verir ki, tam bölünsün. Kətlinin də stolun cəmi həmişə bizə adamlar, qonaqları verir. 13 pilləkən məsələsidir. Asan yolun deyim. Belə olan halda, bax bu 6-nı vurursan, bax deyir ki, əvvəl çoxuyum, amil pilləkənləri 2-2 çıxıb, 4-4 düşür. O düşərkən 6 addım azaltır, cəmi neçə pilləkən var. Aha, belə olanda 6-nı vurursan 2 ilə 4-ə, bölürsən, bax az sözü deyəndə, istəyir çox sözü deyəndə, həmişə fərqinə bölürsən. Cəm sözü desə, cəminə bölərsən, 2 ilə 4-ün cəminə. Burada fərqinə böləcəksiniz. Yəni bununla rahat tapa bilərsiniz. 48-i 2-yə böləndə cavab 24 olacaq A variantı. Deməli burada qayda necə olunur? 6-nı vurduq 2 ilə 4-ə, bölürük 4 ilə 2-nin fərqinə. İstəyir az desin, istəyir çox desin. Onda həmişə fərqinə bölürsən. Desəkdir, o düşərkən, o desəkdir, cəmi 6 addım atır. Misal üçün deyirəm, 6-nı onda burada bölərdik bu ikisinin cəminə. Cəmi sözü görəndə cəminə bölürsün. Əks halda fərqinə bölün olur, bölürsün. Gələk növbəti kater sualı idi. 14-cü sual. Deməli, 14-cü sual katerdir. Deyir ki, kater 40 dəqiqə 12 kilometr gedir, axına qarşı 45 kilometr 45 dəqiqə qayıdır. Katerin sürəti çayın axma sürətindən deməli nə qədər çoxdur? Əvvəlcə mən sizə deyim, kater necə tapılır? Axınla axına qarşını toplayıb 2-yə böləndə bu bizə kateri verir. Baxın yazıram V kater. Axınla axına qarşını deməli çıxıb 2-yə böləndə bu isə bizə çayın sürətini verir. Bu isə bizə çayın sürətini verir. Deməli biz burada hər ikisini deməli tapa bilərik. Yəni necə hər ikisini? Hər ikisini deməli tapa bilərik necə? Baxaq burada. Deməli 40 dəqiqəni çevirməliyik saatda. 40 dəqiqəmiz neçə saatdır? 40 dəqiqəni çevirəndə saatda bölürsən 60-a, bu da 3-də 2 saat edir. İndi bu biri tərəfdə 45 dəqiqəni isə saada çevirəndə bölürsən yenə 60-a. Bu da bizə deməli 15 ixtisar gedir. 4-də 3 saat verir. Birini aldıq. Deməli 20-yə getdi ixtisar 2. Hə, 3-də 2 saat. Birini aldıq 4-də 3 saat. İndi 3-də 2 saada 12 kilometr burada gedir. Burada isə 4-də 3 saata 12-dən 12 kilometr gedir. İndi bu axının sürətidir. Axını buradan tapanda 12-ni bölərik 2-yə. Vurarıq 3-ə, bu elədir 18, 6 vur 3, 18. Burada axına qarşını taparıq, çünki 45 dəqiqəyə qayıdıb axına qarşı. Burada da 12-ni bölərik 3-ə. Biz bilirik ki, sürət tapanda gedilən yolu zamana bölürük. 12-ni bölərik 3-ə vurarıq 4-ə.
Bu da bizə 16 verər. Deməli, axın oldu 18, axına qarşı oldu 16. Kateri necə taparıq burada? 18 ilə 16'ını toplayıb 2-yə bölərik. 17 olar. Çayı necə taparıq? 18'dən 16 çıxıb 2-yə bölərik. Çayın da sürəti 1 olar. Bax, bir də deyirəm, bu ümumi düsturdur. Axınla axına qarşını toplayıb 2-yə böləndə kater olur. Axından axına qarşını çıxıb 2-yə böləndə çay olur. 40 dəqiqəni saada çevirdik. 40 dəqiqəmiz 60'a böləndə 3-də 2 saat olur. Burada da 45 dəqiqəni 60'a böldük, 4-də 3 saat oldu. Və biz demək sürət tapanda gedilən yolu zamana bölürük. Burada 12-ni böldük 2-yə, 6 vurduq 3-ə elədi deməli 18. Burada isə deməli 12-ni böldük 3-ə 4 vurduq 4-ə 16 elədi. İndi biz kateri tapanda toplayıb 2-yə böldük. Çay isə tapanda çıxıb 2-yə bölərik. Deməli burada kater 17, çay 1 oldu. Katerindən də çay çıxdıq. 17-dən 1 çıxanda deməli düzgün cavab E variantı oldu. Və həmişə sağda çevirəndə yadda saxlayın, 60'a bölün dəqiqəni. 15-ci sual. Ədədi minliyə qədər yuvarlaqlaşdırsaq, 23 min alınan ən böyük və ən kiçiklərin fərqi. Belə olan sualda fərqi soruşanda sıfırların sayı qədər 9 yazırsan. Deməli, cavab 999 olacaq B variantı. Bu qədər asan yolu var. Əgər cəmini soruşsa, 2N çıx 1 düsturundan istifadə edin. Bax, cəmi soruşanda 2N çıx 1 düsturundan istifadə edin. Birdən cəmi soruşsaydı, 23 mini vurardıq, 2-yə çıxardıq 1-i. Fərqi soruşanda isə sıfırların sayı qədər 9 olacaq. Keçək 16-cı suala. 3 kolda cəmi 126 quş var. 1-ci koldan 6 quş tamamilə uçub getdi. Aha, gəlin bunu cədvəllə sizə göstərim. Cədvəllə quraq. Onunla rahat eləmiş olarıq. Bu 1-ci koldu, bu 2-ci koldu, bu da 3-cü koldu. İndi deyir başdan. 1-ci koldan 6 quş tamamilə uçdu getdi. Bura yazıram çıxaltı. Sonra daha sonra 1-ci koldan 2-ci kola 5 quş qondu. Bura yazıram çıx 5. O 5 dənəsi gəlir 2-ci kola qonur. Bura yazıram üstə gəl 5. 2-cidən 3-cüyə 2 quş qondu. Bura yazıram çıx 2. Gəldi hara qondu? Bura qondu. 3-cüyə qondu. Üstə gəl 2. Və deyir ki, nəticədə hər kolda bərabər sayda quş oldu. Deməli biz 126-dan 1-ci növbədə 6-nı çıxmalıyıq. Çünki 6-sı tamamilə uçub gedir. Yerdə 120 dənə quş qalır. Ondan sonra hər kolda bərabər olduğu üçün 3 dənə kol var. 120-ni 3-ə bölürəm, 40 dənə quş olur. İndi hamısının qarşısından 40 ədədini yazacağım. Hamısının qarşısından 40 ədədini yazacağım. İndi 1-ci kolu tapanda, ümumiyyətlə geri qayıdanda yadda saxlayın. Hamısında tərsinə qayıdırıq. Çıxma toplama olur, toplama çıxma olur. Çünki əvvələ qayıdırsan. Görək nə qədər var imiş burada 40 qalıb. Deməli 1-ci kolu soruşduğu üçün 40-ın üzərinə 6 ilə 5 gələcəm. Düzgün cavab 51 olacaq. Hər ehtimala qarşı o birləri də yazım. 2-ci kolu soruşsaydı 40-ın üzərinə 2 gəlib 5 çıxardıq. Yəni 37 olardı. 3-cü kolu soruşsa 40-dan 2 çıxardım. 38 olar. Deməli 1-ci kolda oldu 51, 2-ci kolda 37. 3-cü kolda isə 35 oldu. 1-ci kolu soruşduğu üçün düzgün cavab C variantı olacaq. Bax, yəni cədvəllə eləməklə